Hər vaxtınız xeyir realımda izləyiciləri. Bugün sizi yeni yasamalda yerləşən Nida yaşayış kompleksində 9 mərtəbəli binanın 2-ci mərtəbəsində 4 otaqlı 112 kvadratlı mənzillə tanış edəcəm. İlk öncə mənzilin qonaq otağı ilə sizləri tanış edəcəm. İndi sizləri mənzilin yataq otaqları ilə tanış edəcəm. Qeyd edim ki, iki yataq otağı və mətbəxin eyvanları mövcuddur. İndi isə mənzilin ikinci yataq otağı. Mənzilimizin 3-cü yataq otağına. Mənzilimizin mətbəx hissəsidir. Mənzildə 3 sanitar qovşaq və hamam mövcuddur. Mənzilin qiyməti postun açılamasında qeyd olunur. Əziz real əmlak izləyiciləri, gələn mənzil təqdimatında görüşənədək.